Hər vaxtınız xeyir ölkədə və dünyada bu saat olan ən vacib hadisələrə dair xəbərləri təqdim edirik. Müşətəmin studiyasında Leyla Səməndərdir. Hisar rayon icra hakimiyyətinin başçısı şair Balaşərif oğlu Alxasov vəzifəsindən azad edilib. Azərbaycan prezidenti İlham Əliyev bununla bağlı müvafiq sərəncam imzalayıb. Minaların ətraf mühitə təsirinin azaldılması, təhlükəsiz və yaşıl gələcək üçün resursların səfərbər olunması mövzusunda həsr olunmuş 3-cü Beynəlxalq Mina Təmizləmə Konferansının 2-ci günü başlayıb. Tədbir Azərbaycan Respublikasının Mina Təmizləmə Agentliyi və Birləşmiş Millətlər Təşkilatının İnkişaf proqramının birgə təşkilatçılığı ilə keçirilir. Konfransın ikinci günü Azərbaycan Prezidentinin xüsusi tapşırıqlar üzrə nümayəndəsi Elçin Əmirbəyovun çıxışı ilə başlayıb. Qeyd edək ki, konfransın birinci günü Zəngilanda baş tutmuşdu. Prezident İlham Əliyevin tapşırığına uyğun olaraq Laçın şəhərinə növbəti köç kərvanı yola salınıb. Respublikanın müxtəlif ərazilərində yataqxana, sanatoriya, keçmiş pioner düşərgəsi, yarımçıq tikililər və inzibati binalarda müvəqqəti məskunlaşmış ailələrdən ibarət növbəti köç kərvanı Bakı şəhərinin Qaradağ rayonundan yola salınacaq. Bu mərhələdə Laçın şəhərinə daha 20 ailə 68 nəfər köçürülüb. Xatırladaq ki, indiyədək Laçın şəhərində 513 ailənin, yəni 1906 nəfərin daimi məskunlaşması təmin edilib. 1-ci, 2-ci, 3-cü və 4-cü ixtisas qrupları üzrə qəbul imtahanının 2-ci mərhələsinin 2-ci cəhdində iştirak etmək üçün qeydiyyat başlayıb. Qeydiyyat iyunun 17-sinə dək aparılacaq. İmtahanın 2-ci cəhdində iştirak etmək istəyənlər şəxsi kabinetin istifadəçi adı və parolundan istifadə etməklə Dövlət İmtahan Mərkəzinin müvafiq internet səhifəsinə daxil olaraq yenidən imtahan vermək istədikləri ixtisas qrupunu seçərək qeydiyyatdan keçirlər və müvafiq qaydada ödəniş edirlər. İkinci cəhd üzrə qeydiyyat zamanı birinci və ya üçüncü ixtisas qrupunu seçən abituriyentlər birinci cəhd üzrə olduğu qaydada öz istəklərinə uyğun olaraq müvafiq ixtisas qrupu üzrə alt qruplardan birini yaxud hər ikisini seçə bilərlər. Bakının Xətai rayonunda az yaşlının xəsarət alması ilə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Report xəbər verir ki, avtomobil yolu keçən 2019-cu il təvəllüdlü Süleymanlı Məryəm Mehdi qızını vurub. Yaralı təcili tibbi yardımın köməkliyi ilə xəstəxanaya çatdırılıb. Hadisənin təfərrüatı araşdırılır. Ağdaşda intihar hadisəsi qeydə alınıb. Oxaz xəbər verir ki, Ağdaş şəhər sakini 1991-ci il təvəllüdlü Suna Cəmilova həşəratları məhv etmək üçün nəzərdə tutulan dərmanı qəbul edib və xəstəxanada göstərilən tibbi yardıma baxmayaraq vəfat edib. Faktla bağlı araşdırma aparılır. Avro 2025-in seçmə mərhələsinin B qrupunda çıxış edən qadınlardan ibarət Azərbaycan milli komandası bu gün növbəti görüşünə çıxacaq. Seçmə komandalar ilk oyununu Erzincan şəhərində keçirəcəklər. Komandaların heyətində itkilər yoxdur. Qeyd edək ki, rəqiblərin cavab görüşü isə iyunun 4-də Bakıda keçiriləcək. Belə əziz tamaşaçılar, bugünlük bu qədər. Sizsə videolarımızı bəyənib YouTube kanalımıza abunə olmağı unutmayın. Belə də həm videolarımızın daha geniş auditoriyaya çatmasına yardımcı olacaqsınız, həm də xəbərlərimizi vaxtında və operativ şəkildə izləyə biləcəksiniz. Sağ olun, salamat qalın.